2-3 yaş ərəfəsi uşaqlıq həyatının çox önəmli dövrlərindən biridir. Bu dövrdə uşaqların psixoloji inkişafı, nitkin inkişafı, əqli inkişafı formalaşır və onu bu dövrdə dəyərləndirmək daha rahat olur. Uşaqlarda bu dövrdə nitkin ləngiməsini biz tez-tez görürük. Bu, bir neçə səbəbdən qeyd edilə bilir. Bunlardan biri əqli inkişafın geri qalması, nitkin özün ləngiməsi, artikulyasiya ilə əlaqədar ola bilər. Otizm sindromu və epileptik sindrom səbəb ola bilər. Buna Landau-Kleffner sindromunu misal gətirə bilərik. Bəzən olur ki, uşaq əvvəlcədən söz ehtiyatı, 5-6 söz ehtiyatı olur, hətta cümləyə başlayır və sonradan valideyn deyir ki, nitki get-gedə kasadlaşıb və itməyə başlamışdır. Ona görə bu dövrdə elektroensefaloqramma müayinəsini aparmaq çox önəmlidir. Çünki bu epileptik sindromla əlaqədərdirsə, bu zaman antikonvulsiv preparatı verməklə bu ləngimənin qarşısını almaq olar. Və həmçinin bu dövrdə psixoloji aktivliyin, yəni beyin qabının funksional aktivliyinin formalaşmasını dəyərləndirmək üçün elektroensefaloqramma müayinəsi çox əhəmiyyətlidir.